Salam. Belə bir sual paylaşmışdıq. Verilmiş cədvəlin heç bir xanasına yazıla bilməyən cümləni seçin. Cədvəlin sütunlarının başında səbəb zərfliyi işlənmişdir və sadə təyin işlənməmişdir. Cümlələr yazılmışdır. Kim sualı görməyibsə, videonu saxlayaraq sualla tanış olsun, cavabını müəyyənləşdirsin. Daha sonra keçək bizim izaha və cavaba. İzahı keçməmiş yeni onlayn qrupumuzun tarixə haqqında və özü haqqında məlumat verim. Qrup 10 mart 2024-cü ildə açılacaq. İlk dərs həmin tarixdə olacaq. Qrupda proqramı sıfırdan sonacaq, tam keçəcəyik və sıfırdan sonracan bir daha təkrar edəcəyik. Eee, proqramda proqram müddətində Vüqar Seynovun test banklarından istifadə ediləcək. Bundan başqa təxminən on mənbədən istifadə ediləcək sual baxımından və ən əsası Vüqar Şeyxovun sallarından ibarət onlayn sınaqlar göndəriləcək. Bu sınaqlar publik sınaqlar deyil. Yəni bizim kitablarımızda yer almış suallardan təşkil edilmir. Sərf dərslərimizə qoşulan tələbələr üçün nəzərdə tutulub və həmin suallar son illərin imtahanlarına uyğunlaşdırılmışdır. Yəni həm çətinlik baxımından, həm də tip olaraq. Yəni hər cür tipi orada görəcəksiniz. Bu vaxta qədər imtahanlarda istifadə olunan və hələ olunmayan bütün tipləri orada görəcəksiniz. Eee və o suallardan birində burada nümunə olaraq paylaşmışıq. Yəni belə suallar bilirsiniz ki, artıq son illər təkcə faktoloji bilik yoxlamır. Diqqət, məntiq, bu cür məsələləri də yoxlayır. Bir qədər vaxt aparır bunları cavablandırmaq. Ona görə bir xeyli belə sual işləmək lazımdı ki, imtahanda vaxt itirmədən və düzgün şəkildə bunu cavablandıra bilək. Eee qrupla əlaqə qrupa qoşulmaq üçün və yaxud da ətraflı məlumat almaq üçün orada nömrə göstərilib. 051 537 90 86 nömrəsinə yaza bilərsiz. İndi variantlara baxaq bir-bir. Görək hansı cümləni bu e, sütunların heç birinə yaza bilmərik. A variantında deyir ki, Fırtınanın yaxınlaşdığını bildiyi üçün həyecanlanan kapitan yenidən bayaq onu çağıran o bosmanın yanına artıq islanmış qərtəyə çıxdı. Burada ilk baxışdan səbəb zərfliyi işlənmişdir kimi görünür, amma görək ki, səbəb zərfliyindən sonra, yəni səbəb zərfliyi kimi düşündüyümüz sözlərdən sonra yana bir daha təsriflənməyən feil gəlib və həycanlanan sözündən qabaqki bütün sözlər birlikdə tərkib əmələ gətirir və təyin olur. Yəni fırtınanın yaxınlaşdığını bildiyi üçün həyəcanlanan hamsı birlikdə təyin oldu. Burada səbəb zərfliyi işlənməyib. Bəs burada sadə təyin işlənilibmi? Baxaq. Məsələn, bayaq onu çağıran. Burada təyin var, amma sadə təyin deyil. Söz birləşməsinə ifadə olunub. 1-ci təyində söz birləşməsinə ifadə olunub. Və deyə bilərsiniz ki, artıq istanmış. Burada artıq köməkçi nitqisidir. İstanmış təyindir, çünki göyərtə sözün izah edir. Amma bir məsələ var. Əgər təyin edici söz cümlə üzvünün qabağında gəlmirsə, yəni müstəqil şəkildə cümlə özü olan bir ifadənin qabağında gəlmirsə. Tutaq ki, xeyir isə tərkibinin aslı tərəfinin qabağında gəlir. Əlavənin qabağında gəlir, xitabın qabağında gəlir. Bu zaman o təyin olmur. Yəni göyərtəyə hansa bir müstəqil cümlə özü deyir ki, əlavədir də. Əlavəni izah edən söz təyin olmur. Ona görə də burada islanmış sözü təyin deyil. Bu cümlede sadə təyin işlənməmişdir. Bu fikri ödəyir A variantı. Yəni mən A-nı bu ikinci sutuna yaza bilərəm. Sadə təyin yoxdur burada. Keçək B-yə. Dünən göndərəcəyim şəkillərin bəzi hissələrini Photoshopda kəsdim. Çünki əvvəlcə gözümüzdən yayılan detallar, fotoqrafın diqqətsizliyindən, müasir cihazların şəkildə düşən kölgəsi bizə problemlər yarada bilər. Burada göndərəcəyim sözünə baxaq. Dünən sözü ilə birlikdədirmi, yoxsa deyilmi? Bunun haqqında dəfərlərlə danışmışıq dərslərdə. Məsələn, dünən göndərdiyin şəkillərə baxdım. Burada dünən sözü tərkibə daxil ola bilər, olmaya da bilər. Yəni sən şəkilləri dünən göndərmisən, mən indi baxdım. Bir də sən nə vaxtsa göndərmisən, mən dünən baxdım. Amma dünən göndərdiyin şəkillərə baxacağam olanda artıq dünən sözü baxacağam sözünə əlaqənlə bilməz. Burda 100% tərkibinin içindədir. Yəni bu zaman zərflərində bu məsələdə diqqətli olmaq lazımdır. Mesela orada dünen yok, bugün olsa onu iki mənada düşünmüyorlar. Çünkü dünen her şey keçmişi bildirir. Bugün ise indi olduğumuz anla keçmişi de bildirir. geleceği de. İndi. Dünen göndereceğim şekillerin bazı hisselerini Photoshop'da kestim. Dünen sözü ayrıca zərflikti. Göndereceğim sözüne ait değil. Çünkü diyemezsiniz. Dünen göndereceğim şekiller bunlardı. Necə dünən göndərəcəyəm. Dünən göndərdiyim onlardır və ya hələ sabah göndərəcəyəm. Göndərəcəyəm. Deməli, burada bir sadə təyin işlənmişdir. Sadə təyin işlənmişdir. Hansıdır? Göndərəcəyəm. Səbur. Biz bunu ikinci istinə yaza bilmərik. İşlənməmişdir bölməsinə yaza bilmərik. Çünki işləninə baxıb Baş səbəb zərfliyi işlənmişdir bölməsinə yaza bilərik. Baxın, fotoqrafın diqqətsizliyindən burada da niyə sualı doğrudur, amma yenə də A variantında olduğu məsələdir. Əlamənin qabağındadır. Əlamənin qabağında ça artıq bu müstəqil cümlə özü kimi götürülməyəcək. Deməli burada səbəb zərfliyi yoxdur. Sonra səbəb bağlayıcısı var, çünki səbəb budaq cümləsi var, amma səbəb zərfliyi yoxdur. Yəni bu Adları oxşardı, məzmunları oxşardı, amma konkret olaraq burada səbəb zərfliyi yoxdur. Deməli bura da yaza bilmədim. Səbəb zərfliyi işlənmişdir? Xeyr. Sadə təyin işlənməmişdir? Xeyr, işlənib. Deməli düzgün cavab olacaq B. O birlərə də baxaq, hər ehtimal. Həm huşundan şikayətdənir, heç kim ağlımdan şikayətdənmir. Sadə təyin işlənməmişdir bölməsinə yaza bilərəm. Bu getdi. Son dövrlər şüphelenmek üçün müəyyən əsaslaram yarandığından, əvvəlki dedektivə zəng etdim. Ya, son dövrlər şüphelenme üçün müəyyən əsaslar yarandığından, səbəb zərfliyi işlənmişdir. Bunu demək 1-ci sutuna yaza bildim. Hamının yanında kamili danlayan Cəmil ağlına da gətirməzdik ki, bir gün dayısı Rəşad buna görə ondan intiqam alacaq. Yəni burada dayısı sözü təyin olur. Bir məsələni də xatırladaq, yeri gəlmişkən, bu cür nümunələr Rəşad dayı formasındadırsa, mürəkkəb ad olur və parçalanmırsin taktiki təhlil zamanı, cümlə özü kimi. Amma dayslış adı olanda parçalanır. Yəni bütün bu nümunələrə aidddir, əmsi, daysı vəsailə. Deməli, burada sadə təyin işlənib, hansı daysı səbəb zərfliyi də işlənib. Niyə inteqral alacaq buna görə? Deməli, mən bunu sadə təyin işlənməmişdir bölməsinə yaza bilmirəm. Amma səbəb zərfliyi işlənmişdir bölməsinə yaza bilərəm. Niyə inteqral alacaq buna görə? Deməli düzgün cavabımız oldu B variantı.